Salam əziz izleyiciler. Bu videoda 27 iyul 2021-ci ilə aid olan qəbul suallarının izahını verəcəm. Yuxarıdan da görürsünüz ki, bu birinci grup A variantına aid olan suallardır. Qeyd edim ki, bundan əvvəlki illərində, yəni 2020, 2019 və 10-cu ilə qədər, yəni 2010-cu ilə qədər qəbulların hər birini paylaşmışam. Kanalda videolar var. Onları da istəsəz izləyə bilərsiniz. Həmçinin də təkrar sınaqlarında izah edirəm. Onların da açıqlamasını yuxarıda yerləşdirəcəm. Bu saniyələrdə görünəcək. Başlayaq testlərin izahına. İlk sualda fotoeffekt üçün cərəyan şiddətinin katodla anod arasındakı gərginlikdən asılı qrafiqi verilmişdir. Udulan foton enerjisi 6.8 vurax 10^-19 joul olarsa, elektronun katoddan çıxış işini hesablayın. Biz bunun için önce fotoeffektin düsturunu yazırıq. Y foton bərabərdir. A çıxış üstə gəl yekinidir. Bu düsturdan biz A çıxışı tapsaq, A çıxış bərabərdir. Y foton çıxılsın yekinidir. Foton enerjisi verilib. Kinetik enerjini tapmaq üçün isə yekinetik bərabərdir. Y U bu da bərabərdir. 1.6 vuraq 10^-19. U-nun isə qiyməti 2-dir. Vurulsun 2. Cavab olur 3.2 vuraq 10^-19. Kinetik enerjini tapdıq. Foton enerjisi verilib. Düsturda yerine yazırıq. Ki, foton enerjisi 6.8 vuraq 10^-19 çıxılsın. 3.2 vuraq 10^-19. 6.8'dan 3.2'sini çıxanda bu bizə verəcək 3.6 vurulsun 10^-19 joul. Deməli çıxışı 3.6 vuraq 10^-19 joula bərabərdir. 32-ci sual. Şaqılı yuxarı atılmış cismin potensial enerjisi 20 joul artarsa kinetik enerji necə dəyişər? Havanın müqaviməti nəzərə alınmır. Burada havanın müqaviməti nəzərə alınmırsa enerjinin saxlanma qanunu ödənilir. Yəni y kinetik üstə gəl y potensial bərabərdir konstantdır. Kinetik ilə potensialın cəmi sabitdir. Ona görə biri artanda digəri azalacaq. Yəni əgər potensial enerji 20 joul artarsa kinetik enerji 20 joul azalar ki tam enerji dəyişməsin. Sonra 33. C2 kondensatorunun lövhələri arasında dielektrik daxil etdikdə kondensatorun köynəkləri arasında gərginlik necə dəyişir? Birinci C2 kondensatorun tutum düsturunu yazıram. Epsilon epsilon 0 S bölü D-dir. Digər tərəfdən də C bərabərdir Q bölünsün U-dan, U bərabərdir Q bölünsün C-dir. Yəni, lövhələr arasında dielektrik daxil olduğuna görə C2 artır. Düsturdan görürük, U C-dən tərs asılıdır. Bu səbəbdən U2 azalır. Yəni, tutumu artanın gərginliyi azalır. Ümumi gərginlik sabitdir. Yəni, U1 üstə gəl, U2 bərabərdir, konstantdır. Kinetik potensialda olduğu kimi, əgər bunlardan biri azalarsa, o birisi artacaq. Bu səbəbdən də U2 azaldığı üçün U1 artır. Deməli, birinci kondensatorun gərginliyi artar, ikinci isə azalar. C variantı. İkincinin azalma səbəbi dielektrik daxil edəndə tutumunun artmasıdır. Tutum artdığına görə C2 kondensatorunun gərginliyi azaldı. Ümumi cəm sabit qalması üçün birinci kondensatorun gərginliyi artdı. Sonra 34. Termistoru soyutduqda onun deməli qızdıranda müqaviməti azalır, soyudanda isə müqaviməti artır. C variantıdır. Çünki termistor yarım keçirici cihazdır. Yarım keçiricini qızdırdıqda müqavimət azalır, soyutduqda isə müqaviməti artır. Metalların əksi kimi fikirləşin. 35. Yer səthindən şaqılı yuxarı atılmış cismin sürətinin modulunun zamandan asılı qrafiqi verilmişdir. Cismin başlanğıc sürətini hesablayın, havanın müqaviməti nəzərə alınır. Bu qrafikdə baxırıq ki, sürət 3 saniyə sıfıra düşüb. Yəni, T qalxma bərabərdir 3-dür. T qalxmanın düsturunu yazsaq, T qalxma bərabərdir, V0 bölünsün J-dir. Buradan V0 bərabərdir, J vurulsun T qalxma. 3 vuraq 10 bərabərdir 30. Deməli, atılan anda sürəti 30 metr bölü saniyə bərabərdir. 36. 30 litr həcmli ağzı bağlı qabda müəyyən qədər sıxılmış hava var. Havanın yarısını qabdan buraxdıqdan sonra qabda qalan
Hava neçə litr olar? Yenə 30 litr olacaq. Çünki qaz olduğu qabın bütün həcmini tutur. Yəni bizim orada azaltdığımız qazın kütləsidir. Və kütlə azaldığına görə sıxlığı da azalır, amma həcm dəyişməz. Yenə qeyd edirəm, qaz olduğu qabın bütün həcmini doldurur. 37. Fokus məsafəsi 40 santimetr olan toplayıcı linzada cismin 4 dəfə kiçildilmiş həqiqi xəyalı alınmışdır. Cisimlə onun xəyal arasındakı məsafə nə qədərdir? Deməli, 4 dəfə kiçildilmiş həqiqi xəyal alınıbsa, buradan yazırıq F bölək D bərabərdir 4-də 1. Bu ifadədən deməli, D bərabərdir 4-də. Toplayıcı linzanın düsturunu yazsaq, toplayıcı linzanın düsturunda 1 bölək F bərabərdir 1 bölünsün D üstəgəl 1 bölək kiçik F. Buradan F üçün düstur yazsaq, F bərabərdir, F vuraq, D, məxrəzdə də D üstəgəl F. Kəmiyyətləri yerinə yazaq, F-in yerinə, D-nin yerinə 4F yazacağım. Deməli, 4F vurulsun F, bölünsün 5F. Bunlar gedir. Buradan alırıq 5-də 4F bərabərdir böyük F-ə. Balaca F-i tapsaq, yəni xəyal məsafəsi, balaca F bərabərdir 5 vurulsun F bölünsün 4. Yəni 5 vuran 40 bölünsün 4 cavab olur 50 santimetr. Deməli, xəyal məsafəsi 50 santimetrdir. Cisim məsafəsi isə 4F olduğuna görə burada 4 vuran 50 bərabərdir 200 santimetr. Cisim məsafəsi 200'dür. Cisimlə xəyal arasındakı məsafəni F üstəgəl D kimi tapırıq. 50 üstəgəl 200 bərabərdir 250 santimetr, yəni 2,5 metr A variantı. Baxın, öncə 4 dəfə kiçildilmiş xəyal verdiyinə görə bu ifadəni yazdınız. Yazdıq, mən rəngi fərqli götürürüm, ardıcıllıqla gedək. Yəni, birinci etdiyimiz budur. Bu ifadədən tapdıq ki, D bərabərdir 4 dəfə. Yəni, cisim məsafəsi xəyal məsafəsindən 4 dəfə böyükdür. Sonra toplayıcı linzanın düsturundan fokus məsafəsini tapdıq. Yəni F bərabərdir 4F bölünsün 5. Bu düsturdan balaca F-i tapanda xəyal məsafəsi 5F bölək 4 oldu. Yəni oldu 50 santimetr. 50-ni 4-ə vurduq. Tapdıq ki, cisim məsafəsi burada 200'dür. Cisimlə xəyal arasında məsafəni tapanda 200'ün üstə 50 gəldik. 250 santimetr və yaxud 2,5 metr. 38 ise dalga optikasına ait olan sualdır. Ağ ışığı şüşə prizmada dispersiya zamanı alınan şüalardan ikisinin yolu göstərmişdir. Şüaların dalga uzunluğu və sındırma əmsalı prizma maddəsinin bu şüalar üçün sındırma əmsalı arasında hansı münasibət doğrudur? Dalga uzunluğu böyük olan daha az sınır. Öncə sınmaya baxsaq, ən çox sınan ikincidir, çünki meyli daha çoxdur. Ona görə N2 böyükdür N1-dən. Lambda da bərabərdir. Lambda 0 bölünsün n-dir. Yəni sındırma əmsalı ilə tərs mütənasibdir. Bu səbəbdən lambda 1 böyükdür lambda 2-dən. Yəni çox sınanın dalğa uzunluğu kiçik olur. İkincinin dalğa uzunluğu daha kiçikdir. Lambda 1 böyükdür lambda 2-dən və n1 kiçikdir n2-dən. C bəndi. Sonra 39. Hansı ifadələr cismin sərtliyinin vahidinə uyğundur? Deməli, biz öncə sərtliyin düsturunu yazırıq. K bərabərdir. F bölünsün X. Yəni, Newton bölünsün metr. Newtonun açılışını yazsaq, əsas vahidlərlə kiloqram vurulsun metr bölünsün saniyə kvadratı. Bu F bərabərdir MA-dan alınır. Bölünsün metr. Metrlər gedəndə son nəticə qalır. Kiloqram bölək saniyə kvadratı. Y variantı. 40-cı suala baxsaq. Deməli, ideal qaz üzərində görülən iki qapalı proses PV diaqramı göstərmişdir. Bu proseslərdə görülən işlərin nisbətini tapın. P-nin V-dən asılı qrafikində qapalı prosesin əmələ gətirdiyi fiqurun sahəsi görülən işə bərabərdir. Öncə A'-1-i tapsam, baxsaq oturacağını tapsaq, 5-dən 1-in çıxırıq, bu verir 4. Hündürlüyü isə, yəni katetlərdən digəri 6-dan 1-in çıxırıq, 5. Yəni 4 vuraq 5 bölünsün 2, üçbucağın sayəsidir, 22-yə bölürük 10.
Sonra digər üç bucağın sayısını tapsaq, yəni A2-ni tapmaq istəsək, buradakı üç bucağın sayısını tapacağıq. A2 iştirik bərabərdir. Oturacağı 2-dir. Hündürlüyü 1, 2, 3, 4. Ya da ki 6'dan 2'sini çıxırıq. 4 bölünsün 2, bu da olur 4. Və bizdən istədiyi A1 bölü A2 olduğuna görə 10 bölü 4, cavab 2, 10'da 5. A variantıdır. Ümumilikdə P'nin V'dən asılıq grafikində fiqurun sahəsi görülən işə bərabərdir. 41. Cismə təsir edən qüvvənin proyeksiyasının zamandan asılıq grafiki verilmişdir. Onun 6 metr yolda gördüyü işi hesablayın. F'in X'dan asılıq grafikində grafiklə X ox arasındakı fiqurun sahəsi görülən işə bərabərdir. Yəni bu trapesiyanın sahəsini tapırıq. O zaman A bərabərdir. Trapesiyanın oturacaqlarından biri 6'dır. Üstəcə, digər oturacağını tapanda 6'dan 2 çıxdıq. 4 bölü 2 vurulsun 8. 12'ye bölürük 5, 5'i 8'e vururuz 40. D variantı. Sonra 20, 42. sual. Riyazi rəqqasın tezliyinin sapın uzunluğundan ve gravitasiyasının intensivliyindən ve rəqsin amplitudundan asılı grafikler hansıdır? Riyazi rəqqasın tezliyinin üstünü yazsaq 1 bölü 2 pi kök altında J bölünsün L'dir. Yəni L'dən tərs asılıdır. J'dən kök altı düz asılıdır. Amplituddansa asılı deyil. Düsturda amplitud yoxdur. 2, 4 ve 6. B variantı. J'dən kök altı düz, L'dən ise kök altı tərs asılıdır. 43. Konturda cərəyan şiddətinin dəyişmə sürəti 0,5 olduqda 2 milliweber öz-özünə induksiya hərəkəsi yaranarsa induktivliyi tapın. Bunu epsilon i bərabərdir L vuraq delta i böl delta t düsturundan tapacağın. Bu düsturdan L'i tapsaq, epsilon i bölünsün, delta i böl delta t. Delta i böl delta t budur, 0,5, cərəyan şiddətinin dəyişmə sürəti. Epsilon i'ni elə milli olaraq da saxlayıram, yəni 2 milli volt bölünsün 0,5. 2-ni də 0,5-ə böləndə bu bizə verəcək 4 milli Henry. Yebəndim. 44. sual. 27 Selsi temperaturda nisbi rütubət 50% olarsa, havadakı su buxarının parsial təzyiqini hesablayın. Biz burada deməli, doymuş buxarın sıxlığı verilib və havadakı buxarın sıxlığını tapsaq, fi bərabərdir. Rho bölünsün, rho 0 vurulsun 100'dür. Bu düsturdan rho'nu tapsaq, yəni havadakı buxarın sıxlığın Fi vuraq rho 0 bölünsün 100. Fi verilib 50%. 50 vurulsun 3 vuraq 10 üstü mənfi 2. Çünki havadakı buxarın sıxlığı da 27 Selsiyə bölünsün 100. Buradan 50-ni 100'e bölürəm 2 qalır. 3-ü də 2-yə böləndə 1,5 vuraq 10 üstü mənfi 2. Sonra Mendeleyev Klaperon tənliyini yazsaq PV bərabərdir μ RT. Bu da buradan P bərabərdir. Rho RT bölünsün M. Gətirib kəmiyyətləri yerinə yazırıq. Rho'nun yerinə hesablamada tapdığımız 1,5 vuraq 10 üstü mənfi 2, R 8, T'ni 27 Selsi verib, bu 27 üstə gəlir 273, yəni 300 Kelvin deməkdir. Hesablama mütləq şəkildə Kelvinlə aparılır, böyük T'dir. Vurulsun 300, bölünsün M isə 18 vuraq 10 üstü mənfi 3. Burada cevap 10'da kilopaskalan alınacak. Önce deməli, 300'dən 18'i 3'e paranda burada kalır 6. Burada ise kalır 100. Sonra 1,5 ile 6'ına paranda burada kalır 4. 8'i de 4'e bölende kalır 2. Bu 100 ile 10 üstü 2 cedinde 2 vurak 10 üstü 3. Yəni cavab 2 kilo paskaldır. Yenə bu sualın həllinə diqqət etsək, birinci halda nisbi rütubətin düsturundan istifadə elədik və bu düsturdan havadakı buxarın sıxlığını tapdıq ki, 1,5 vuraq 10 üstü mənfi 2-dir. Sonra Mendeleyev Klaperon tənliyini yazdıq. PV bərabər μ RT, yəni PV bərabərdir. M bölünsün M RT. Bu ifadədən P bərabərdir.
MRT bölü VM'di ve M bölü V'nin yerine Rho yazmış. Ama ona göre P'nin düsturu oldu. Rho RT bölü Y. Çemetleri yerine yazıp hesapladık ve aldık ki təzyiq, havadaki buxarın parsial təzyiqi 2 kilopaskala bərabərdir. Qırp-5. Qapalı dövrdə cərəyan şiddətinin mənbəyin qütblərindəki gərginlikdən asılıq qrafiki verilmiş cərəyan şiddətindən asılıq qrafiki verilmişdir. M nöqtəsinə uyğun xarici müqaviməti hesablayın. Öncə bu qrafikdə biz epsilon tapırıq. Yəni O-nun ən böyük qiyməti epsilon bərabərdir 30-dur. İ-nin ən böyük qiyməti X-ə qapanma bərabərdir 10-dur. O zaman buradan X-ə qapanmanın düsturunu yazırıq. Bu ifadədən kiçik yeri tapsaq, yəni daxili müqaviməti epsilon bölünsün x-ə qapanmadı. Kəmitləri yerinə yazırıq 30 bölünsün 10 bərabərdir 3. Daxili müqavimət 3-dür. Sonra isə tam dövrə üçün ohm qanunu yazırıq. I bərabərdir epsilon bölü r plus kiçik yer. Buradan r üstəgəl kiçik yer bərabərdir epsilon bölü i-yə. Yəni deməli 30 bölünsün 5. Bir saniye burada U'nu verip bu düsturuna yaza bilmeli. Diğer üstüne yazım. Çünkü U'nun düsturu var. U beraberdi. İ vurulsun. R'di. Burada İ'ni tapırıq. Epsilon bölünsün. R plus kiçik yer. Ve bizden istiyor. Xarici müqavimiyyat. Yani R'i. Bu da beraberdi. İ vurulsun R olduğuna göre yazırıq epsilon R bölünsün R plus kiçik yer. Kəmiyyətlər hər biri var. Bu bərabərdir 5'e. Epsilon da 30'dur. O zaman 30 R, yəni epsilon vurulsun R, bərabərdir 5 R üstəgəl daxili müqaviməti 3 tapmışıq. 5'i de 3'e vururuq 15'i. Buradan 25R bərabərdir 15. R da bərabərdir 15 bölünsün 25. Yəni 5'de 3, 0'da 6. D variantı. Yenə həllinə ardıcıl şəkildə baxsaq. Öncə qrafik əsasən epsilonu x-ə qapanmanı qeyd elədik. Və x-ə qapanmanın düsturundan, yəni epsilon bilək kiçik yerdən. Kiçik yeri tapdıq ki, kiçik yer bərabərdir epsilon bilək x-ə qapanma. O da 3. Sonra U'nun yer düsturunda İ'nin yerine epsilon bölü R plus kiçik yer yazdıq. Aldıq ki, epsilon R bölü R plus kiçik yer bərabərdir 5. Burada çarpaz vuranda epsilon 30 olduğuna göre 30R bərabərdir 5R üstəgəl 5 vura 3, yəni 15. Bu 3 vurulsun 5 deməkdir. Daxili müqavimət 3'dür. Buradan da R'ləri bu tərəfə keçəndə 25R bərabərdir 15'e. R de beraber de 0, 10, 6, 10. Qırxaltı. Ferromaqnit içlik sarğacdan çıxarıldıqdan sonra sarğacda maqnit səsi enerjisi ve maqnit seli necə dəyişir? Ümumiyyətlə, ferromaqnit içlik sarğaca daxil olunarsa, sarğac üçün, maqnit sayısı üçün hər şey artır. Sarğacdan çıxartdıqda isə hər şey mü dəfə azalır. Hətta enerji mü kvadrat dəfə azalır. Ve burada her ikisi azalacak, azalar. Yani ferromagnet içliği oradan çıxarılırsa, magnetin içerisinden çıxarılırsa, magnet için bütün kəmiyyətler azalır. Hem induktivlik, hem sahənin enerjisi, hem de magnet seri. 47. Verilmiş kütləli ideal qaz üzerinde aparılan proseslerin grafikleri göstermiştir. Hansı prosesde qazın sıxlığı azalır? Sıxlıq azalırsa, deməli, həcm artır. Həcm artır. Burada izoxor prosesi önceden buradan silirik. İzoxor proses P'nin T'den düz asılı olduğu da ona göre 1-3 olmaz. Ya izotermik deməli sıxlıq azalır deyirsə izotermik genişlənmə olmalıdır. Yəni 1-1-6'dır. Bir, digər isə izobar qızma olmalıdır. O da 1-3. 1-2 daha doğrusu. 1-2 və 1-6. Çünki 1-2'de P sabitdir.
temperatur artır. Temperatur artırsa deməli həcm artır. İzobarda TV'den düz asılıdır. Həcm artanda sıxlıq azalır. Bir də ki, deməli 1.6'da temperatur sabitdir. Təzyiq azalırsa deməli sıxlıq da azalır. Çünki həcm artır. 48. Eylervin diagramında sükunətdəki -3, 0 güclünün elektrik sayısını hərəkət etdirilən müsbət Q1, Q2 yüklərinə uyğun bəndləri müəyyən edin. Diqqət edirsiniz. Birinci də müsbət yük, şəkil 1-də müsbət yük yaxınlaşır, ikinci də isə uzaqlaşır. Yüklər sisteminin potensial enerjisi dəyişmir. Deməli, yüklər sisteminin potensial enerjisi dəyişmir. Bu, qarşılıq təsir enerjisidir. Sahə tərəfindən təsir edən qüvvənin modulu artır. Qüvvənin modulu artır. Bu, yaxınlaşmaya aiddir. Yəni, birincidir. Sahə tərəfindən təsir edən qüvvənin istiqaməti sola doğru yönəlmişdir. Bu, hər ikisinə aiddir. Çünki mənfi ikisində də cəzb edir. Qüvvə ikisində də soladır. Üç ortadadır. Sahənin gördüyü iş müsbətdir. Sahənin gördüyü iş müsbət olan hərəkət istiqamətində olandır 4-dür. Sahənin gördüyü iş mənfidir. Bu isə hərəkətin əksinə olandır, yəni 5-dir. 2, 4, 3, 5. Birinci variantda baxsaq, yüklər sisteminin potensial enerjisi dəyişmir. Burada necə hərəkət etdiyinə baxaq. Deməli, birinci də ortaya götürülür. Bu potensial enerjinin dəyişməməsini bir saniyə. Çünki birində bu sistemdən danışır, ümumi sistemdən danışırıqsa Q1, Q0, Q1-də Eylervin sükunətdəki mənfi Q0 yükünün elektrik sahəsində hərəkət edən müsbət Q1, Q2 yükünün yüklərinə uyğun bəndləri müəyyən edin. Birincidə dəyişirdi bu. Mən dəyişmir oxudum. Ona görə bayaqdan bunun üzərində qalmışam. Hər ikisində dəyişir. Çünki birincidə sahə müsbət iş görür. Potensial enerji azalır. İkincidə sahə mənfi iş görür. Potensial enerji artır. Cavab 2, 4, 1, 3 və 5-dir. C variantıdır. 49. Güclənmiş iki eyni metal kürə müsbət yüklü lövhənin üzərində asılmışdır. Kürələri bir-birinə toxundurub əvvəlki vəziyyətinə qaytarsaq, saplara yaranan gərilmə qüvvəsi necə dəyişər? Kürələr bir-birlə qarşılıq təsir nəzərə alınmır. Öncə başlanışda T1-i yazsam, T1 bərabərdir, MJ üstəgər Q7-dir. Çünki T1 mənfi olduğuna görə aşağı doğru həm ağırlıq, həm də elektrik çəkir. T2 isə MJ çıxılsın Q7-dir. Çünki müsbət müsbəti yuxarıya doğru itəliyir, ağırlıq isə aşağı çəkirdi. Bir-birinə toxundurub ayırsam, indi şəkili ikinci dəfə yenə çəksəm, müsbət lövhə yerindədir, amma yükləri sıfıra bərabərdir. Çünki biri müsbət, biri mənfi olduğuna görə Q1 üstəgər Q2 bərabərdir, sıfır olacaq. Yəni, mənfi Q üstəgər Q-dür, bu da sıfır verir. O zaman ikisində də MJ T1 ştirik qoyuram toxundurandan sonra. Bu da MJ-dir. Bu da T2 ştirikdir. Yəni, toxundurandan sonra hər ikisi MJ oldu. O zaman T1 birinci azaldı. MJ üstəgər Q7-dən MJ-yə gəldi. İkinci isə artdı. MJ çıxaq Q7-dən MJ-yə qayıtdı. 1 azalar, 2 artar. Əlinci sola baxın. QVB bölək M ifadəsində hansı fiziki kəmiyyət təyin edilir? Bu, F Lorentz bölünsün M deməkdir. Bu da F bölünsün M bizə təcili verir. Yəni, zərrəciyin hərəkət təcilidir. A bəndidir. Sonra 51-ci sola baxırıq. Q
Qarşılıq türməyle fırladılan disklər üzerindeki 1-2-3 nöqtelerinin bucaq sürətler arasında hansı münasibət doğrudur? Öncə 1 ve 2'nin bucaq sürətleri eynidir. Çünkü eyni diskin üzerindedirler. Ve radiusu büyük olanın bucaq sürəti kiçik olduğuna göre omega 3 en büyükdür. 3 büyükdür. 1 ve 2 bir-birinə bərabərdir. Ya da 1-2'ye bərabərdir. Kiçikdir 3'dən. 52-ci sual. Düz xətlər gedən cisimlərin koordinatının zamandan asılı qrafikinə əsasən hansı cisimin və ya cisimlərin t bərabərdir 0 zaman anından sürəti 0-a bərabər ola bilməz. Yəni sükunətdən başlaya bilməz. Sükunətdən yeyinləşmək olar. Ona görə də bu üçüncünü variantlardan silirəm. Yəni cisim 0 anından yeyinləşə bilər. Ona bir qüvvə təsir edəcək. Sükunətdən yavaşlaya bilməz. Çünki 0-dan sonra aşağı gedə bilməz. Ona görə cavablardan biri mütləq 1-dir. Bu yavaşlayan hərəkətə uyğundur. Digər isə bərabər sürətli hərəkətdir. Ona görə cavab 1 və 2-dir. Çünki sükunət vəziyyətindən bərabər sürətli hərəkət də başlaya bilməz. Bərabər sürətli hərəkət o zaman ola bilər ki, F əvəzləyici bərabərdir 0 olsun. Bu da hərəkət zamanı olur. Yəni hərəkət edən cismə təsir edən qüvvələr 0 olduqda bu düz xətli bərabər sürətli hərəkətdir. Hərəkətin başlaması üçün hökmən bir qüvvə olmalıdır. Ona görə də cisim sükunətdən yalnız yeyinləşə bilər. Başqa hərəkət icra edə bilməz. 53-cü sual. Məftildən 8 kilogram kütləri yük asılmışdır. Həmin məftili ortadan qatlayıb neçə kilogram kütləri yük asmaq lazımdır ki, hər iki halda uzanma eyni olsun. Ortadan qatlayanda K bərabərdir, S-yə bölünsün L0-ı nəzərə alsaq, K 4 dəfə artır. Bunun səbəbi odur ki, bu K1 olsun. K2-ni tapanda 2S, yəni sahə 2 dəfə artdı, bölünsün L0 böl 2-dir. Uzunluq 2 dəfə azaldı, olur 4S-yə bölə L0. Sərtlik 4 dəfə artdığı üçün kütləni də 4 dəfə artırmalıyıq ki, uzanma dəyişməsin. Yəni 32 kiloqramdır. Sonra 54. İpin F gərilmə qüvvəsi 12 Newton olduğunu bilərək, T gərilmə qüvvəsi Newtonlu hesablayır. Öncə sağ tərəfdəkinə baxırıq. Sağ tərəfdə 2M var. 1M burada düşən 12 Newtondursa, 2M düşən burada 24 Newtondur. İpin yuxarı hissələrində gərilmələr eyni olur. Burada da 24-dür. Tənasib qaydası ilə baxsaq, burada 3M var. 3M 24-dürsə, 2M T-dir. Çünki buradan diqqət eləsəz, T-ni yaradan, yəni gərilməni burada yaradan 2M-dir. Bu ifadədən T-ni tapanda 3M məxrəcə düşür. 2M vurulsun 24. 24-ü 3-ə vuranda 8, 2-ni də 8-ə vuranda olur 16 Newton. Deməli, gərilmə qüvvəsi 16 Newtona bərabərdir. Diqqət eləsə, tənasiblə tapdıq. Sağ tərəfdə bir dənəsində 12-dirsə, ikisi 24-dür. İpin yuxarısında gərilmələr eyni olur. Ona görə burada da 24-dür. 3M 24-dirsə, 1-ə 8 düşür. 2M düşən, deməli, 16 Newtondur. 55. Atomun planetar modeli əsasında çəkilmiş şəkilə görə hansı ifadələr doğrudur? Buradan diqqət edirsinizsə, 2 dənə elektronu var, amma 3 dənə protonu var. Deməli, bu elektronun sayı 2-yə bərabərdir, biri 3-dür. Bir də lityum müsbət iyonudur, bu da doğrudur. Çünki elektronların sayı kiçikdir protonların sayına. Protonların sayı isə 3-yə bərabərdir, çünki 3 dənə müsbəti var. Yəni 1, 3 və 6. Lityum mənfi iyonu ola bilməz, çünki elektronların sayı azdır. Elektronların sayı da şəkildən görünür 2 dənədir. Protonlar isə şəkildən görünür 3 dənədir. 1, 3, 6-dır. 56. Bir cins maqnet sahəsində induksiya xətlərinə perpendikulyar sifətdə yerləşdirilmiş naqildən keçən cərəyan şiddəti 4 dəfə artıranda amper qüvvəsi 30 mikronewton artır. Amper qüvvəsinin əvvəlki qiymətini hesablayın. Öncə amper qüvvəsinin düsturunu yazsaq, perpendikulyar olduğuna görə IBL, yəni sinus alfanı nəzərə almıram, İ-də düz asılıdır. Cərəyan şiddəti 4 dəfə artırsa, qüvvə də 4 dəfə artır. Ona görə yazırıq, F2 bölünsün F1 bərabərdir 4-ə.
Bir de şərtdə deyir ki, qüvvə 30 artıb. O zaman F2 bərabərdir. F1 üstəlik 30-a gətirib bunu əvəzləsəm. Yəni F2 bərabərdir 4-ü 1-ə. Bu ifadədən aldıq bunu. F2-nin yerinə yazırıq. F1 üstəgəl 30 bərabərdir 4F1. Buradan 3F1 bərabərdir 30-a. F1 bərabərdir 10. Amper qüvvəsinin başlanğıc qiyməti 10 newtona, 10 mikronewtona bərabərdir. Həqiqətən də onu 4 dəfə artırsaq 40 olur. Bu da 30 artmaq deməkdir. 40-dan 10-un çıxanda 30-u qalır. İndi 57-ci suala baxırıq. Elektromaqnit dalğalarına aid olan sualdır. Rəqslər və dalğaları. Rəqs konturunda sarğaca maqnit nüfuzlu ümumi olan içliyi daxil etdikdə. Biz rəqs kontur üçün induktivli indüstrin yazsaq. L bərabərdir. Mü, mü 0, n kvadratı L bölünsün S-dir. Rəqsin tezliyini indüstrin yazsaq. Daha doğrusu periodun 2pi kök altında L-sə. Tezliyi də yazanda mü bərabərdir 1 bölə 2pi. Kök altında L, S. İndi, əgər nüfuzluğu mü olan içlik daxil etsək, sarğacın induktivliyi mü dəfə artar. 3-ə gedir Y. İnduktivlik mü dəfə artırsa, deməli, period L-dən kök altı düz asılıdır. Kök altında mü dəfə artar. Rəqsin periyoduna gedir C. Tezlik isə kök altında mü dəfə azalar. Bu da D-dir. Çünki biz buradan da görürük ki, period L-dən kök altı düzdür, yəni mü-dən kök altı düzdür. Tezlik isə L-dən kök altı tərs olduğuna görə mü-dən də kök altı tərs asılıdır. Çatdıq stoisin sualına. Yenə şərtdə deyir ki, sizə təqdim olmuş stoisanı diqqətlə oxuyun və burada verilmiş məlumatlardan İstifadə edərək 58-60 sayılı tapşırıqları cavab vərəqində yerinə yetirin. Nəzərə alın ki, hər tapşırıqda alınan nəticə həmin situasiya ilə bağlı növbəti tapşırıqlarda istifadə oluna bilər. Deməli, fotorezistorun elektrik keçiriciliyini təhqiq etmək üçün onu EHG-si 15 volt, daxili müqaməti 2 ohm olan sabit cəryan mənbəyinə birləşdirərək üzərinə işıq şüaları saldırırlar. Düşən işığın intensivliyi artıranda ampermetr və voltmetrin dəyişməsi, göstərişlərin dəyişməsi müşahidə edilir. Ampermetr və voltmetrin göstərişi necə dəyişir? Uyğun düsturlar yazmaqla cavabınızı əsaslandırın. Deməli, burada yazırıq ki, düşən işığın intensivliyini artırdıqda, Müqavimət artdığı üçün, üzr istəyirəm, müqavimət azaldığı üçün İ bərabərdir. Epsilon bölək R plus kiçik R düsturunda düsturuna görə cəryan şiddəti artır. Yəni, ampermetrin göstərişi artır. U bərabərdir, epsilon çıxılsın, IR düsturuna görə isə voltmetrin göstərişi azalır. Deməli, ilk sualda deyirdi, ampermetr və voltmetrin göstərişləri necə dəyişir? Uyğun düsturlar yazmaqla cavabınızı əsaslandırır. Cavabı yazırsınız ki, düşən işığın intensivliyi artırdıqda müqavimət, yəni rezistorun, fotorezistorun müqaviməti azaldığı üçün tam dövrə üçün ohm qanunda yaza bilərsiniz. İ bərabərdir, epsilon bölək R plus kiçik R ya da İ bərabərdir, U bölək R-i də yaza bilərsiniz. Düsturuna görə cəryan şiddəti artır və U bərabərdir, epsilon çıxaq R düsturuna əsasən isə Voltmetrin göstərişi azalır. 59-da ampermetrin göstərişi 0,5 amper olduqda fotorezistorun müqavimətini hesablayın. Biz tam dövrə üçün ohm qanunu yazsaq, deməli, İ bərabərdir, bu 59-cu sualın həllidir. İ bərabərdir,
Epsilon bölünsün R plus çiğir. Bu düsturdan R'i tapsaq, R bərabərdir. Epsilon çıxılsın i R bölünsün. Deməli, özür istəyirəm, i'ye. Kəmiyyətləri yerinə yazırıq. Epsilon verilib 15, yuxarıda verilmişdi 15 volt. Və daxili müqavimət verilib 2 ohm. Yenə sizdən bir yerdə baxaq. EEG-ci 15-dir, daxili müqavimət 2 ohmdur. İ də bərabərdir, 0.5-dir. Deməli, bu düsturdan 15 çıxılsın, 2 vuraq 0.5, yəni i vuraq R bölünsün 0.5. 15'ten 14'ün çıxırıq. Ha, özür istəyirəm. 1'in çıxırıq. 2'ni 0.5'ə böləndə bölək 0.5. 14'ə 0.5'ə böləndə cavab olur 28 ohm. Deməli, fotorezistorun müqaməti 28 ohmdur. 60-cı sualda isə işığın tezinin dəyişdikdə voltmetrin göstərişi 13 volt olarsa ampermetrin göstərişi neçə volt olar? Deməli, intensivin artıranda fikir verirsiniz, voltmetrin göstərişi artır. Üzüştürüm, azalır. Yəni 14 voltdan 13 volta gəlib. Və biz buradan onun düsturunu yazırıq. U bərabərdir, epsilon çıxılsın, i, r. Bu düsturdan i-ni tapanda i bərabərdir, epsilon çıxılsın, u bölünsün, kiçik r. Yəni 15 çıxılsın 13 bölünsün 2. Bu da cavab olacaq 1 amper. Voltmetrin göstərişi azalıb, ampermetrin göstərişi isə 0.5-dən 1-ə qədər artıb. Beləcə bu qəbul suallarında hər bir izah elədim. Yəni ümumilikdə qəbulu yekunlaşdırıram. Diqqətlə isə situasiya sualı müxtəlif mühitlərdə elektrik cərəyanına aiddir, yəni fotorezistordan, buradan yarım keçirici cihaza aiddir. Ümumiyyətcə, fotorezistoru bəzən bu şəkildə kimi işarə olunur, ya da ki, sadəcə bu şəkildə verə bilər, üzərinə fotorezistor yazılır. Yəni, işıq rezistordur. Üzərinə düşən işığın intensivliyi artanda müqavimət azalır. Müqavimət azalırsa cərəyan şiddəti artır və tam dövrəyə qoşulduğuna görə, bu qanuna görə cərəyan şiddəti artanda gərginlik azalır. Sınağı yekunlaşdırdım. Sağ olun, növbəti videolarda görüşənə qədər.